Dəyərlilər dinlənlər, proqramımızın qonağı siyasi şərhçi Oğuz Türk ilə Qüney təşkilatları arasındakı münasibətləri danışacağıq. Oğuz və ölkə xaricindəki əslində burada fəaliyyətləri və təşkilatları qəsd edirik. İndi bunların həm fəaliyyət tərzi, həm istifadə etdikləri söylən və dilə baxanda daha çox ayırıcıcı bir fəaliyyət tərzidir ya birləşdirici. Ümumiyyətlə Tablonu necə dəyərləndirirsiniz? İlkincə e, salamlarımı, sayğılarımı e, sevgililərimizə və dinləyicilərinizə sunuram. Sağ olun. Hə, e, sağ olun. E, ondan sonra mən e, elə düşünürəm ki, təşkilatlar və onları yəni birlliyə tərəf yönəlməkdə e, daha çox bilikli, yəni təşkilatların təbii başkanları və ya sözçüləri daha ə sözsəb ola bilərlər. Ancaq mən dediyiniz kimi bir təhlilçi kimi, bir araşdırıcı kimi əliyə bilərəm görüşümü sizin ə, qonu barəsində sizə sunam. Ə daha cənnəl eləyə bilərəm bu məsələyə baxam. Birinci bu ki, bu birlik məsələsi, birləşmə, ittihad ə, bu sözlər ki, ortada vardı. Bunlar ilzamən o qədər də yəni ölkələmə öz, özlüyündə və o məsələ özlüyündə ə müsbət bir məsələ deyil, müsbət də ola bilər, mənfi də ola bilər. Ə, yəni ə, bu İran da, bütün İran bilirsiniz ki, mərkəziyyətli bir ə, bir sistemdir. Hələ şah zamanında, bu, bu Səzdə İslamı zamanında daha mərkəziyyətli, daha yəni sentralist bir dövlətdir. Ona görə orada ə, vəhdət kəlamətini, ondan sonra vəhdət-i kələmə, həməba həm ittihad bu sözlər daha çox ə, sıfatlık e, ve olumluluk kazanıptır. Halbuki öyle de değil yani. İlzamen öyle değil yani. E, tabii ki e, aynı yönlü düşünceli e, düşünce sağları, e, kurumlar, teşkilatlar elleyebilirler birbirine daha yakın olalar, daha işbirliği e, eliyeler ve onlar için düşünceleri, yönleri ve dünya görüşleri aynı değil veya aynı hedefe göre gitmeler, Onlar da yakın olmayalar birbirine, işbirliği eləmeyeler. Yəni mən bunu istirəm öncədən ə, bu qoyaq bu düşüncə ortaya ki, irizamən vəhdat, birlik, ittihad düzəyir. Yəni öyle deyil. Ə, bunu siz də şahdan eşidərdiniz. Ço zaman məsələ gətirdi hizblərin hamısını. Elə hizblər də həmin düşüncələrin təmsil olunduğu həmin təşkilatlardı və orada hizb partisi, təşkilat qrupu. Onlar gətdi hamısını gənçlər. Hizb rəs daxil o ya. Ondan sonra elə onun ə, şah zamanının İctimaiyyətin nəticəsi İslami zamanda da eyni oldu. Bütün hizbələr, partiyalar, qruplar, äh, hamısı tətil, Hizbullah, Raftar Fəqət Ruhubla. Yəni bu düşüncə ki, hətmən hamı gələcək birləşə, bu özü bir bir növ, äh, yəni deyə bilərəm totalitarliyin simgələrindəndir. Bəs bunu qoyaq kənara ki, əslən o qədər də yəni öz daxilində müsbət bir mənası yoxdur. Amma əlləcə də düşünürəlsəm, yaxın düşüncəli qruplar və şəxslər təbii bir-birinlə rahat işbirliyi apara bilirlər. Bunu ortaya qoydum öncədə. İndi siz uzun zamandır hem İran'da açı siyaseti təqib edirsiniz, hem güney təşkilatlarının faaliyetlerini bilirsiniz, görürsünüz. Umumiyetle indi biz o faaliyet terzine istifade edilen dile baksak, yani soru budur. Burada birleştirici elementleri çok görürsünüz ya ayrıştırıcı elementleri çok görürsünüz. Umumiyetle neze değerlendirirsiniz? Yani potansiyel olarak birlikte faaliyet etmek imkanları ne kadardır? Tabii ki. E, mənim... E... Yəni vurğuladığım yer budur ki, o o qruplar üçün. Biz burada yalnız mən istəyirəm qruplardan və təşkilatlardan danışam. O qruplar üçün onların düşüncələri bir-birinə yaxındır və yönləri eynidir, hərəkət yönləri eynidir. Təbii onların işlətdiyi o terminologiya, o söyləmlər, o o, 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 o sözlər yaxındır bir-birinə. Ona görə bərabər çalışırlar və bu da imkanı var. Eee dediyiniz kimi, təbii ki, mən indi 40 ildən biraz çoxdur ki, İran'da gelen mesale, Orta Doğu'da gelen mesale, tabii takip belirerim ee, ve araştırırım. Ancak e, olar ki yani e, İran'da Türkler bilirsiniz, ki Qacar zamanı hakim idiler... Azerbaycan merkezli bir hakimiyet var idi. Ondan sonra da ki, şey, geldiler, onu yani bir türlü hükümeti Hacimiyet oğurladılar diyelim. Ondan sonraki İslam sözde İslamlerine düşenden sonra daha görürsünüz ki de Fars elementi daha üstün gelmiş ve Fars dili resmi elan olunur. Bu o. Ondan sonra bakır diyor ki aslında geçen yüzyılda ila 150 ilde İran dilen siyasi coğrafide iki türlü Ali Rıza Bey, iki çeşit Türk Türk kurumları hatta aydınları biz e, uğraşırız. Biri İrançı Türkler, onlar hiç İran'ın bütünlüğünü kabul edirlər. Onlar hiç her halükarda bir merkezçi İran'ı İran'ı görürler e, siyasi ufuklarında ve öbürü Türkler, bir grup Türkler de vardılar ki onlar Azerbaycan'ı bir veten olarak, Azerbaycan'ı bir bütün olarak ve onun içindeki her türlü, her dinden, her cinsten, her yaştan, her e, düşünceden olur olsun onu da bir Azerbaycan veteni olarak Azerbaycan'ı bir memleket kimi görürler. Neceşi Kadariye'de de memleketi Azerbaycan dilirdi. O da bir çeşid türkümüzdür. Demək bu iki çeşid olur burada. Və bu iki çeşidin iki çeşid türkün biz orada bir-biri ilə, yəni biz çatışmasını görürük ki, keçən 150 ildə, illə keçən 100 ildə. Bəs demək məsələ kristallaşıbdır. Bəs demək məsələ burada aydınlaşıbdır. Tarixi olaraq da belələrdir. İndi də ölə görünür ki, güc və mərkəz Tebrizdən və Azərbaycandan gidip eşiyə tərəfində Suhana ondan sonra bilirsiniz Tehran'a və indi bizdən uzaqdadır. İndi gəlib indiki təşkilatları, i̇ndi Güney Azerbaycan Milli Hərəkatının içindəki təşkilatlar da həməni münəqişə eləyir Əli Rəbəy. Həməni yankılayır. Nədir? İrançı Türkler və Azərbaycançı Türkçü, yani öyle diyelim Azərbaycançı Türk İran deyelim de İranı bir vətən kimi görür. Azərbaycanı bir vətən kimi görürük. Ona göre burada Türk meselesi fakat bir milli meseledir ancak Azerbaycan Türkler. Bu bunu aydınlaştırandan sonra belli olur ki eğer bir bir teşkilatın tüzüğünde yani esas orada istiklal bahsi var. Güney Azerbaycan'ı bir vatan kimi görür ve onun bağımsızlığını istiyor. O olur ve bir, bir şey. O de ki İran'ı görür. İran içinde ya federal sisteminde ya indi hukuklarını istiyor. Değişik yani e, değişik İran'ın içinde değişiklikler istiyor. O farklı olur. Ona görə də söyləmləri işlətməkdə, terminologiyini işlətməkdə biraz transitsizlik vardır. Bəzilərdə var, e, bilirsiniz, e, Azərbaycanda Reyhan mərzi deyirlər onları. Bəzilərdə var, görürsüz, bəzilərin oturan da vətərlərdən azərbaycançılardılar. Oturanda irançılarla, onlarla oturanda da vətərlər irançılar. Özəsiz. Buyurun. Dədiniz ki, hərəkət yolları bir-birinə yaxın olan təşkilatlar və ya qruplar və işarə elədiniz, dediniz, İranı mərkəz görən türkələr var, Azərbaycanı mərkəz görən türkələr var. Hərəkət yönü deyəndə onu mu qəsd edirsiniz? Aynən, aynən ayn təsbitiniz doğrudur. Çox təşəkkür e ki, onu gətirdiniz. O, yani asl mətləbə o da budur ki, bəli, iki cürə, iki çeşid burada biz təşkilatlarımız vardı. Onlar iki prinsipsizdirlər, hiç ne danışlı oları onları demirik. Yani üçü üçüncü grup çeş onlara heç bir şey məlum deyirik və ərz Yani prensipleri yoxdur, erdemleri, ilkeleri yoxdur, onları danışmır. Ama onlar ki oradan bir təşkilatlar ve e, herhalde hər halda fəaliyyət siyasi fəaliyyət. Onlar demək olar, demək olar ki, ikiyə bölünürlər, İran mərkəzliyilər yani her halükarda İran bütünlüğünü kabul edenler ve Azerbaycan merkezliler ki yani Azerbaycan'ın bir betençimin ve bütünlüğünü Azerbaycan memleketinin bütünlüğünü Güney Azerbaycan'a zeliyle kabul edeyenler. Bunlar tabi iki gruptular. Biri hemen istiklalçılar, zirif olardılar ki e, Güney Azerbaycan istiglalçılar birliği olarak tanınır cayıp. Onun içinde cayıp var. Güney Azerbaycan İstiklal Partisi var. Milli Yol Teşkilatı var. Ey vahid müstəqil Azərbaycan təşkilatı, Azərbaycan JEP-si var, Güney Azərbaycan Demokratik Kürdistanlı bu bu qruplar bunlar birləşiblər zaten və hərəkət edirlər təbii imkanlatlarının daxilində. Yəni imkanlatlarından kənar fəaliyyət eləyə bilmirlər. Buların ə, ə, o söyləvlərində, bunların o terminologiyasında nələr var? Ki Güney Azərbaycan işqal halindədir. Bu yani sizin o dediğiniz hareket yönleri yanında, indi siyasetin bunlar sağında mı, solunda mı veya liberal veya başka muhafızlar düşünceleri var mı? Bunların da rolu var mı? Ə e, bu sağ məsələsi və sol məsələsi bilirsiniz ki, bizim bu danışdığımız məsələdən çünki əgər istiqlalçı kimin baxsaq məsələyə, Cənubi e, Azərbaycan ərazisini, tarixi ərazisini işğalda görür. Da burada sağı, solu hamısı e, bir Azərbaycan torpaqlarını qurtarıcı kimi, yəni görür. Özünü bir qurtarıcı kimi, qurtuluşçu kimi görür. Da indi sağçı ola, solçu ola, o onun o, onun dini kimin özündə saxlayır onu, öz evində saxlayır. Bizim indi dümlü hərəcatımızda o, e, o o o e, bəllərtir ki bu sağçıdır bu solçudur bu hafsəçərdir bu ortadır heçmianar rocu deyirlər o biraz rəngi azdır niyə çünki yalnız məmləkət işğalda olanda və məmləkətə istiqlal istəyəndə daha çox o qədər sağçılıq solçuluq və verzələrin ve, ve dəyişi ideoloqlar din, dinçi olmaq dinsiz olmaq e, hansı dinə bağlı olmaq əslən əhəmiyyətli olur torpağı vətəni işğaldan qurtarmaq əhəmiyyətli olur mən bir balaca da o, o, biri grubu da değil. Ben birinci grubu dedim o ve istiklal isteyen gruplar. Öbürü grupta İran'ı istiyorlar, İrançıdırlar. Elbette İrançı diyen doların hoşu canlı. ama önemli değil. Herhalde İran'ın bütünlüğünü kabul edilen İrançı demek yani pis bir söz değil. Herhalde İran'ın bütünlüğünü kabul edenler böyle diye. ...olar da bilirsiniz direniş grubu var, siyasi platform adında var, Azerbaycan Demokrat Partisi var. Böyle Bulardaki bilirsiniz. Ə, İranın ıı, İran devletinin çıxatdığıram həmbəki həmbəttici qruplar, İran Demokratik, İranı Fərda, İranı İmrud. Bu şeylər üçünlər bular, yəni bizim ıı, ıı, yəni İran qrupları ilə də onların rabitələri var. Şah şahçıları ilə yəni monarx sisteməy olmur olar şahçı, Pəhləviciylərdir. Pəhləviciylərlə də, sağla da, solla da, Kürt qrupları ilə də, Fars qrupları ilə. Yəni bulara mübahd niyyətində olan İrançılardılar. Ve onların e, rabitelerde var ve hiç mesele de değil. Bana göre de mesele değil. Oral İran'ın her halde kanun esasını değiştirme istiyorlar. İran'ın bütünlüğünü kabul ediyorlar. Orada değişiklikler olsun, haklar olsun, tayin haklar olsun. Böyle çok belirsiz e, şeyler ki İran içindeki haklar. Demek ki ben eleyebildim bunu ikiye bölem ve bunu kristalaj eleyem diye iki gruptu burada. görürsünüz ki salgınan sol meselesi değil. Aslında Azerbaycan'ı... gurtuluşunu və istiklani istəyən qruplar və ya İranı daha yaxşı bir vəziyyətə salmaqcə eləyə bilərlər, orada da rahat yaşayarlar. Mən mən belə görürəm məsələn. Amma bir də sizin bu saydığınız siyasi görüşlər çox siyasi görüş yoxdur bu hesabla ortada, amma ortada çox sayda təşkilat var. Yəni o zaman bu təşkilatlar daha çox siyasi görüşlər əsasında qurulan təşkilatlardır, yoxsa şəxslər əsasında qurulan təşkilatlardır? Bize göre yani biraz da temayilim öyledir. İstemiyorum şahsiler etrafında kurulan tersilat diyen heç birine, heç bir tersilata. Düzdür ki şahsiler önemli onlar ki tecrübeleri çoxdur, e, siyasi gruplarda olmuşlar önceden veya her halde bilgileri daha çoktu siyaset dünyasında ve və, və, e, e, onların etrafına yığışmaq olur tersilatlarda. Ancak önemli bu ki, bəli, siyasi bir yön ve siyasi bir cihetdir ki bir grubu e, bir yerde tutur ve öyle saydığım gruplar hem istiklalcılarda hem İranlılarda. Yüzde olarda da bir birlik ve var yani onların da birliği var. İstiklalcıların da var. İstiklalcıların da birliği var. E, cayiptir yani Güney Azbaycan e İstiklalcılar birliği. Evet, onların e, bu ki olmayıp da birbirine münhall olup bir grup olmayıplar. Niye çünkü özlerinin de siyasi düşünceleri var ama siyasi düşünceler birbirine yakın olduğuna göre üst üste düştüğüne göre ilkeler, hedefler, yönler ona göre işbirliği çok da özelliği de budur ve elə da budur. Hiç bu, bu ne yaxşı bir şey deyə bilərik, pis bir şey. Təşkilatlar bir-birinə yaxınlaşarlar, uzaqlaşarlar, ıı, ayrılarlar. Ancaq arz edirəm bunun prinsipi budur ne, bunlar əsas bəlli olsun. Yəni prinsipsizlik olmaya. O da budur yani ki, hər nə o, doğrusunu deyirlər ki, biz məsas bu var ve bunun üzerine də hərəkət edirik Ve birliyimiz də bunun üzerine de. hələlik bu qədər deyə